Ağlamaq ne eləyərdilər? Əlacım ağlamaq bilmirəm neyim. Üçlə yaxındı çəkirik ağrı. Güllələr tuşlanıb xalqıma doğru. Ölür sərhəddə bax vətən oğlu. Eşidib qalmışam bilmirəm neyim. Haqsızlıq çatıbdı ərşimələyə. Moskva dinməyir bilmirəm niyə. Azərbaycan düşüb inan kələyə. Çaşıb qalmışam bilmirəm neyim. Nizəyə takılır körpə uşaqlar, saçını yolur yazıq analar, kimsəsiz qalıb digid atalar, köməyə çata bilmirəm neyim. Vətən evlatları qalxın ayağa, göz açıb baxın tökülən qana, qəlbim qan ağları vurulan dağa, çiskinəm, ölürəm, bilmirəm neyim. Benim rayondan qonaqlarımız gəlib, rayon üzrə komitəsinin sədri gəlib. Marim müdiri Qara müəllim gəlib, biz onlara öz təşəkkürümüzü bildirək. Nofəl müəllim də buradadır, aşağıda durub ona görə zədim. Nofəl müəllim də buradadır. İndi sözü verə icra komitəsinin sədrinə, görək bizim abidəmizi necə qiymətləndirəcək. Hörmətli yoldaşlar, hörmətli uşaqlar, müəllimlər, sizə biz çox böyük minnətdarlığımızı bildiririk ki, siz özünüz canla, başla, öz, heç kəsin təsiri olmadan bu gözəlliyinə, bu qəşəkliyinə bizim şəhid olan ana, bacı, qardaşlarımızın, balaca uşaqlarımızın daimi abidəsini burada yaratmışsınız. Ona görə mən sizə Rayon Partiya İcraiyyə Komitəsinin adından, Rayon Xalq Maarif Şöbəsi adından sizə dərin minnətdarlığımızı bildirirəm. Və biz sizin Azərbaycan xalqının dərdinə şərik olmuşuq. Dərd bizimdir. Əlbəttə, hamımız, ürəyimiz yaralıdır. Mən sizə məlumat verirəm ki, 20-si yanvar günü mən oradaydım. Orada elə bir dəhşətli hadisə vardı ki, elə xalqımızın başına vicdansızlar, üzr istəyirəm sizdən alçaqlar, elə bir dəhşətli faciə yaratmışdı ki, qanını görsə deyir, qan ağlayardı. Baxırdın su maşınları, bacarlı maşınları və başqaları, hamısı küçələrdə qan yoğurdu. Su qana qarışmışdı, qan da suya qarışmışdı. Elə bir hadisə vardı ki, o tarixdə mənim gözümün qabağından getmir. Onun 2 saatlıq, 3 saatlıq kinosu var. Onun albomları var. Tarixdə Azərbaycan xalqının ürəyindən getməyəcəkdir. Bizdə belə inan var ki, bizim xalqımızın igid oğlanları, igid qızları, cavanlarımız bu hesabı ömründə bağışlamayacaq və qoymayacaqdır. Siz bilirsiniz ki, bunun bünövrəsi hardandır. Əgər Dağlıq Qarabağ məsələsi olmasaydı, heç o hadisə də Bakıda baş verməzdi. Bunun bünövrəsin qoyan daşnaqlar, alçaqlar, üzr istəyirəm, arvadlarının, qızlarının qədrini bilməyən, Ağdamın oğlanlarının oynağı olan İstibanagəş şəhərindən qalxdı bu məsələ. Orada istədilər ki, bizim oğlanlarımızı qanına qaltan eləsinlər. Onu bacarmadılar. İndi mən sizə deyirəm ki, bizim xalqımız qeyriyyətli xalqdır. Bizim xalqımız həm də səbirli xalqdır, həm də aqsaqqal, qarasaqqal, eşidən xalqdır. Əlbəttə ki, biz bunu bağışlamayacaq. Bizim cavan oğlanlarımız burada 22 fevralda güllə yarası aldı, ondan da vəfat elədi. Və başqaları görürsünüz gözünüzün qabağında. Heç bizim burada olan oğlanlarımız, qıraqda olan oğlanlarımız, heç biri əvəzsiz qoymayıb bu məsələləri. Onlar sir saxlayandılar. Onun qatlarla, neçə nəfərlərlə onların hamısının əvəzini çıxıbdır. Mən indi burada bir şey qeyd eləmək istəyirəm ki, Qiyaslı kəndinin aqsaqqalları, cavanları, qadınları, müəllimləri, əmək kollektivi, cəmaatına minnətdarımızı bildirirəm gənə təkrarən ki, çox sağ olun ki, belə bir yadigər iş görmüşsünüz, heç kəsində köməyə olmadan mənə belə gəlir, özünüz həll eləmişsiniz. Ona görə sizə minnətdarımızı bildiririk və Bakıda olan şəhidlərin də
yeri beşte olsun, onların karşısında baş eğerek, tarihte o bizim kalbimizden gitmeyecekti. Sağ olun. Doğrudan da biz şehitlerimizi hiç vahiyattan çıkartmamalıyız. Ama bizim kendimizde öyle yaxşı oldu ki, bizim rehberitçiler de burada oldu. Kendimizde tutulan iki nefer adamımız var. Demek onlar şehit olup torpağa kavuşuplar. Ancak bizim o iki şehitlerimiz hal-hazırda bal türmesinde çürüyürler. Bunun hakkında bütün kent cemaati, bütün rayon rehberleri, hamısı fikirleşmeldi. Ona göre onlar orada şehit oldu, öldü. Haksız yere öldü. Rusların tankının altında kaldı. Ermeni şovinizmi öldürdü. Rus şovinizmi öldürdü. Ama bunlar da şehit oldular. Bunlar da günahsız yere tutuluplar. Bütün kent adından, demek olar ki sabah, bütün kent adından biz böyle bir teşebbüs kaldıracağız ki, laf lazım olsa sizin karşınızda ben derim üsyan kaldıracağız. Özde yaxşı da silahımız da var. Bütün rayon rehberleri karşısındaki bizim iki nəfərimiz neye göre şehit, şehitten de pis günə salıblar, şehitten de pis vəziyyətə düşürürler. Onlar hakkında sizden artık dərzəli xahiş edirəm. Səyyən müəllimində bu söhbəti çatdırın Səyyən müəllimədə ki, qiyaslı cəmaatı, bütün qiyaslı cəmaat adından, bu tələbələr adından, onun uşaqları adından sizden xahiş edirik ki, o uşaqlar hakkında bir tədbir görəsiniz. İndi söz verilir rayon maarif şöbəsinin müdiri Qara müəllimə. Əziz yoldaşlar, həqiqətən xalqımızın düşdüyü, duçar olduğu dərdi sözlə ifadə eləmək çox çətindir. Tale nəysə bizi də bu devrin həm yaşlılarını, həm cavanlarını, həm körpələrini tarixin elə bir məqamına onlara ömür veribdi ki, hər gün bir dəhşətli hadisənin, dünyada çox böyük münaqişənin bu adamlar şahidi olur. Necə deyirlər, yaralarımızın biri sağalmamış, qanı qurumamış, üzü qaysaq tutmamış, o birisi başlayır. Dünyada çörəyinin qədrini bilməməkdən dəhşətli şey yoxdur. Dünyada qonağın düşmənə çevrilməsindən dəhşətli bir şey yoxdur. Qonaq kimi qəbul eləmişik. Süfrələrimizin artığı ilə yaşayıblar. İndi bizə amansız düşmənə çevrilir. Bunu yaxşı dedi yoldaşlar. Bunun köyləri çox dərindir. İndi təkcə elə bizim Azərbaycan xalqı deyil. Bu münaqişənin törənməsi hesabına ölkəmizdə görürsünüz nə qədər millətlərin, ailəri, xalqların qanı dökülür. İndi dünyada müsəlman qanı tökmək uğrunda böyük mübarizə gedir. Biz bunların heç birisinə qarşı biganə ola bilmərik. İraqda gedən hadisələr Kərkük ellərində bizim yüz minlərlə Azərbaycanlımızın bu saat başına dünyanın ən dəhşətli silahlarını çaxırlar. Mənim əziz yoldaşlarım, analarım, bacılarım, qardaşlarım, dünyada ağlamaqla, gözyaşı tökməklə, ah-uf eləməklə heç vaxtı dərdi yüngülləşdirmək olmaz. Dərdi sinə gərmək lazımdır. Dərdi igid kimi, mərd kimi sinə gərib, bəd durub, düşmənə qarşı amansız olub aradan qaldırmaq lazımdır. Bizim hər birimiz o şəhid olanların qəbrinin başdaşısına yazılan adların içərisində hər birimiz öz adını görməlidir, öz adını hesab eləməlidir. Hamımız bu ruhda yaşamalıyıq. Hamımız sabah üçün onlar kimi hazır olmalıyıq. Biz belə eləsək, xalqımızı bu çətinliklərdən çıxardarıq. Sizə dərin hüznlə başsağlığı verirəm. Müəllimlərimizin adından, uşaqlarımızın adından. Sizə, qiyaslı cəmaatına, onun zəhmətkeşlərinə, onun cavanlarına
hamınıza dərin minnətdarlığımızı bildiririk ki, bura indi bizim balalarımızın ən yaxşı tərbiyə iqamətgahına çevriləcəkdir. Burada bizim balalarımız vaxtlarını qırmızı nanəcibdən görüb bayrağa and içirdi. İndi şahidlərimizin ruhuna and içəcəklər. Eşq olsun sizə. Mən şahidlərimiz qarşısında baş əyirəm. Sizə də dərin minnətdarlığımı bildirirəm. Xaliq heç vaxt bu yaman günü bir də bizim balalarımıza qismət eləməsin. Sağ olun, əzizlərim. Sən sevinç payımsan, sən nəğmə payım. Qəm qeyib əyninə qara bağlama, yana-yana ağız söyləmə bacım. Sən ağız söyləmə qurbanın olum, yanan ürəyimin minnaləsi var. Bu acı fəryada dözməz analar, sən ağız söyləmə qurbanın olum. Əl-ələ həsrət, sevgiyə möhtac, toy çalınmamış şəhidlər də var. Qorxuram abacım od nəfəsindən, məzarlar alışıb baş daşı yanar. Ezaçgar səsinlə, bir də səsinlə, bir zaman onlara həmdəm olmuşsan, gülləyə düş olan sıran qətləri kim bilir nə qədər ovundurmuşsan. Görməyim mən belə halını sənin, az qovrul içində, az belə ayıl. Bu ana torpağa çəkilən dağdır, ağı söyləməklə sağalan deyil. Anasan bilirəm ana qəlbində, oğul da əzizdir, qız da əzizdir, qüdrətin böyükdür, dəyanətin var, bu torpaq dərtlidir, çiynində gəzdir. Sən ağı söyləmə, qurbanın olum, bu ana torpağa çəkilən dağdır, bir gözü ağlayıb, bir gözü gülən, bu ellər obalar, ozanlı olum. Bəni də zəqaf səni ay qopar, oyat mürgüləyən bu törü düzü, qəm yükü götürüb kilitdiyimizdə, nəğmənlə ovundur ürəyimizi. Dolan diyar diyar, nəğməkar bacım, qışı bal yaz olana, nə bahar, nə yaz, ofsunlu səsinlə, möcüzənlə sən, bu dərdi dünyanın siləsinə yaz. Ələmli görünmə, qurbanın olum, qoy nəğmə ilə dönsün hisli həyəcanın, tanıtlar dünyaya iqitlərini, bu məhlər məsələ Azərbaycanım. İndi də söz, 20-si yanlar o qanlı gün bizim Azərbaycan xalqına elə böyük bir kədər, elə dəhşətli bir ağrı gətirib ki, biz heç vaxt heç birimiz bunu unuda bilmərik. Lakin bu belə olduğu halda deyil, inqilab qurbansız olmur. Bu əsli inqilabdır. Əgər biz keçdiyimiz bir ilə nəzər salsaq, əgər keçdiyimiz hər günü izləsək, görərik ki, biz böyük bir inqilab yolu keçmişik. İndi Azərbaycan xalqı bir il bundan əvvəlki Azərbaycan xalqı deyil. İndi biz bütün dünyaya sübut etmişik ki, hətta bizi tanımayanlara bildirmişik ki, biz çox mətanətli, çox səbirli, çox qeyrətli və yeri gələndə çox qəzəbli bir xalqı. İndi o bu işləri tərpədənlər görüblər ki, yer üzündə Azərbaycanların siyasi meydana çıxanda bu 36 milyonu ötüb keçir. İndi onlar daha dəhşətə gəlirlər. Bunu edən yanvar hadisələr oldu. Bizi bir-birimizə bağlayan, bizi bir-birimizə birləşdirən, bizim gələcəyimizi bizim gözümüz önünə gətirən yanvar hadisələri oldu. Bizim şəhidlərimiz qurban gedib, ancaq onlar ölməyib, onlar yaşayırlar. Onlar bizim qəlbimizdə bu gündə, sabahda yaşayacaqlar. Biz onları unutmayacağıq. Gələcək nəslə onları çatdıran, onları gələcək nəslə tanıtdıran sizin bugün qoyduğunuz bu abidədir. Qoy onların qəbri nurla dolsun. Allah onlara rəhmət eləsin. Onları heç bir zaman biz unutmamışıq və unutmayacağıq.